Ermənistan silahlı qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində iri çaplı pulemyotlardan və snayper tüfənglərindən də istifadə etməklə sutka ərzində ateşkəs rejimini 30 dəfə pozub. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Ermənistan Respublikası Berd rayonunun Ayqapar və Mosasket kəndlərində yerləşən mövqelərdən, Gədəbəy rayonunun Əlibəyli və Ağdam kəndlərində, Çəmbərək rayonu ərazisindəki adsız yüksəkliklərdə yerləşən mövqelərdən, Gədəbəy rayonunun Zamanlı kəndində, Yığıqnadzor rayonu ərazisindəki adsız yüksəkliklərdə yerləşən mövqelərdən, Naxçıvan Muxtar Respublikasının Şərur rayonunun Günlüt kəndində yerləşən mövqelərimiz atəşə tutulub. Kərtər rayonunun işğal altında olan Çiləbürd, Ağdam rayonunun Mərzili, Füzuli rayonunun Aşağı Veysəlli, Qaraxanbəyli, Kürtlər, Horadiz kəndləri yaxınlığında, həmçinin Tərtər və Ağdam rayonları ərazisindəki adsız yüksəkliklərdə yerləşən mövqelərdən də ordumuzun mövqeləri atəşə tutulub.